Salam, hər vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, mən Seymur Rəfi, hər birinizi salamlayıram. Bu günlərdə sizlər üçün kater məsələlərinə aid sınaq suallarımızın izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video dərslərdən xəbərdar olasınız. Eyni zamanda, istərmik, istər, istər sertifikat sınaq imtahanlarına hazırlaşan ibtidai sinif müəllimləri Bizim ödənişli dərslərimizdən yararlana bilərlər. Ödənişli dərslər haqqında məlumat əldə etmək istəyirsinizsə 051 644 31 54 nömrəsinə yazaraq ətraflı məlumat əldə edə bilərsiniz. İndi keçək sınaq suallarımızın izahına. 1-ci sualımız Deyir ki, qayıq çayın axını ilə 2 saatda 60 kilometr yol getdi. Çayın axma sürəti 5 kilometr/saat olarsa, qayıq çayı geri qaydarcan həmin yolu neçə saat sərf edər? İlkincə 1 saatda gedilən yolu tapmalıyıq. 60-ı bölərik 2-yə. Bizə düşəcək 30. Burda 30 axın elədi. Yəni katerlə çayı toplayıblar 30 olub. Çayın sürəti var 5 kilometr. 30-dan 5-i çıxırıq, qalır 25. Bu katerin sürətidir. Və bir də geri çıxmalıyıq. 25-dən çıxırıq 5-i. Qalır 20. Və geri qaydarkən həmin məsafəni, həmin məsafədə nə qədərdir? 60 kilometrdir. 60-ı böləcəyik. Deməli 20-yə düşəcək 2 saat. 3 saat. 3 saata geri qaydarcan həmin məsafəni getmiş olacaq. Cavabımız C variantı. Növbəti sualımız 2-ci sualdır və 2-ci sualda Bizdən nə tələb eləyir? Katerin durğun sudakı sürəti 18 km/saatdır. Çayın axma sürəti 3 km/saatdır. Kater 5 saatda çayın axını ilə nə qədər yol gedər? Biz ilk öncə katerlə çayın sürətini toplasaq, kater + çay = bizə axın ilə verəcək. Axın ilə Və ona görə biz 18-lə 3-ü toplayarıq. Topladıq oldu 21. Axın ilə sürət 21-dir. 21-i vuracağıq 5 saata. Bu bizə verəcək 105 kilometr. Cavabımız E variantı. Növbət sualımız 3-cü sualdır və 3-cü sualda Bizdən nə tələb eləyir? Teploqod 3 saata çayın axınına qarşı, 4 saat durğunsu da, 5 saat çayla axını ilə getdi. Teploqodun sürəti 15 km/saat olarsa, çayın axma sürəti 3 km/saatdır. Və Teploqod cəmi neçə kilometr gedəcək? Burada Teploqodu da verib, çayı da verib və axın ilə, axın əksinə gediləcək zamanları da verib. Biz o zaman, eee, deməli, axın ilə sürəti tapmalıyıq, vurmalıyıq saata, axına qarşı sürəti tapıb vurmalıyıq saata. Deyək ki, axın ilə gedəndə o zaman biz e, sürətlər toplanmalıq. 18-lə 15-lə 3-ü toplayarıq. 15 üzərinə gəl 3 vurulsun. Axın ilə 5 saat gedib, 5-ə vurarıq. 18-i 5-ə vuranda 90 kilometr. Durğun suda 4 saat gedib. Durğun suda həmişə katerin öz sürətidir. Yəni teplo xodun öz sürətidir. 15-i vurarıq 4-ə. 60 kilometr durğun suda gedib. Sonra deyir ki, e, axın əksinə axın əksinə 3 saat gedib. O zaman 15-dən çıxaram 3-ü, vuraram 3-ə. 15-dən 3 çıxanda 12, 12-ni 3-ə vuranda 36 kilometr. İndi biz ümumi məsafəni soruşursa bizdən 90 üzərinə gəl 60, üzərinə gəl 36. 186 kilometr getmiş olacaq. Cavabımız C variantı. Növbəti sualımız 4-cü sualdır və 4-cü sualda bizə deyir ki, katerin sürəti 28 km/saatdır, çayın axma sürəti 4 km/saatdır. Kater çayın axınına qarşı 3 saatda nə qədər yol gedir? Burada katerin sürəti var və çayın sürəti var. Axına qarşı deyirsə, katerin sürətindən çayın sürətini çıxırıq. Yəni 28 - 4 bizə verəcək 24 kilometr bölünsəat 24-ü də zamana vuracağıq. Əvəzəcək bizə 72 kilometr bölünsə 72 kilometr məsafədir, saat olmayacaq artıq. Növbət sualımız 5-ci sualdır. Və 5-ci sualda deyir: "Katerin öz sürəti çayın axma sürətindən 8 dəfə çoxdur." Kater çayın axını ilə 3 saata, axına əksinə 3 saat, göldə 3 saat hərəkət edərək cəmi 216 kilometr yol getdi. Katerin və çayın sürətini tapın. Biz ilk öncə katerin sürətini bilmirik və çayın da sürətini bilmirik. Çay x-dursa, kater bundan 8 dəfə çoxdur, 8x-dur. İndi e, burada necə yazmalıyıq? Axın ilə deyirsə, toplayacağıq. Yəni 8x + x vurulsun 3-ə. Bu bizə verir 27x. Axın ilə bu qədər müddətdə gedib. Axın əksinə də 3 saat deyir. O zaman 8x-dan 8x-dan çıxıram x-i, vururam 3-ə. 7-ni 3-ə vuranda 21x verəcək bizə. Durğun suda katerin ö sürəti, yəni 4x-i vuracağıq. 8x-i vuracağıq 3-ə 24x. Ümumi bu x istarımızın cəmi bizə verir 216 km. Yəni 70 27-nə 21-i və 24-ü toplayacağıq bərabər eləyici 216-ya. 72x = 216. x də bərabərdir 70, e, 216 72 216-nı 72-yə bölərək 3 düşər. Deməli bu 3 bizim nədir? Çayın sürətidir. 3. Çay 3dsə katir bundan 8 dəfə çoxudur. 3 * 8-ün də 24. 24-la 3 Cavabımız A variantı. Növbəti sualımıza baxaq. 6-cı suala. Deyir, axma sürəti 6 kilometr/saat olan çayda kater çayın axınına qarşı olan sürəti çayın axını ilə olan sürətindən 3 dəfə azdır. Katerin çayın axın istiqamətində 6 saatda getdiyi yolun uzunluğunu tapın. İlk öncə yazırıq: Kater birdə çay. Deməli, əgər ki biz çayı x götürürüksə, çayın sürəti var burda. Çayın sürəti Kater birdə çay. Çayın sürəti var 6 amma qatərün sürəti yoxdur x. Deyir ki, axın ilə olan axına qarşı sürət axın ilə olan sürətin 3 dəfə azdır. Axın ilə sürət x+6 olar, axına qarşı x-6 olar. Və kiçik olanı dəfəyə vuracaq. Vuraq bunu 3-ə. Deməli, x/6 = 3x - 18. 3x-dan x-i çıxarıq 2x qalır. 18-lə 6 toplayırıq 24 verəcək bizə. x də bərabərdir 12. K tərin sürəti 12 imiş. Və 12-nin üzərinə 12-nin üzərinə 6-nı gələcək, 6-nı gələcək, vuracağıq zamanı. 12-nə altını toplasaq 18 vursaq 6 saata 108 kilometr getmiş olacaq. Cavabımız D variantı. Növbəti sualımız 7-ci sualdır. 7-ci sualda deyir ki Katerin axınla olan sürəti yəni katerin axın ilə olan sürəti Axına qarşı sürətinə 3 dəfə çoxdur. Çayın sürəti 8 km/saat olarsa, kater çayın axını ilə 4 saatda neçə kilometr yol gedəcək? Bu da biraz əvvəl işlədiyimiz sual tipindədir. Yenə katerin sürəti məlum deyil, xdır. Çayın sürəti 8-dir. Axın ilə olan sürət, yəni x + 8 = x - 8. İndi e, az olanı təfiyə vuracağıq. Vur 3-ə. X + 8 = 3x - 24. 2x = 24 + 8 32. X də bərabərdir 16. Kater 16-dır. İndi axın elə deyirsək, 16 ilə 8-i toplayıb 16 / 8 vurulsa 4 saat 24 də 4-ə vuran da 96 kilometr edəcək. Cavabımız D variantı. Növbəti sualımız 8-ci sualdır. 8-ci sualda bizə deyir ki, katerin durğun sudakı sürəti çayın sürətindən 8 dəfə çoxdur. Kater çayın axınına qarşı 5 saatda 105 kilometr yol getdi. Kater çayın axını ilə 6 saatda neçə kilometr yol gedər? İlk öncə kater və çay. Çayın sürəti məlum deyil, amma katerin sürəti çaydan 8 dəfə çoxdur, 8x. Axına qarşı deyirsə, axına qarşıdirsə biz çıxacağıq. 8x - x = 105 kilometri 5 saatda gedir. 105-i bölərik 5-ə. 7x = 21-ə x də bərabərdir 3-ə. Çayın sürəti 3dür, katerin sürəti 24 kilometr/saatdır. Və indi axın elə deyirsə, axım elə deyirsə. O zaman biz Sayın sürəti 3dür, katerin sürəti 24dür. Axın ilə 6 saata deyirsə, o zaman 24-ün üstünə 3 gələcək, vuracağıq 6-ya. Bu da bizə verəcək 27-ni 6-ya vuranda 162 kilometr. Növbəti sualımız 9-cu sualdır. 9-cu sualda deyir: "Çay boyunca 2 körpü arasındakı məsafə 80 kilometrdir. Kater bu məsafəni axın ilə 2 saat 40 dəqiqəyə, axına qarşı 5 saata getdi. Katerin durğun sudakı sürətini tapın." İlkincə 80 kilometr məsafəni axın ilə 2 saat 40 dəqiqəyə gedibsə Biz görək qaterimiz 1 saatdan nə qədər müddətə gedə bilər. 2 saati çevirəcək, 2 saat 40 dəqiqəni dəqiqəyə çevirəcəm. Bu da eləcə 160 dəqiqəyə. 160 dəqiqə 80 kilometr gedir. 60 dəqiqə nə qədər gedəcək? X. X də bərabərdir 60-ı vurarıq 80-ə, böləri 160-a. Bu bizə verəcək 30 kilometr. Yəni kətilin e, sürəti axın ilə sürəti 30 kilometrdir. Növbəti dəfə deyir ki, həmin məsafəni axına qarşı 5 saatda gedir. Onda 80-i biz bölərik 5-ə. Düşəcək 16. Bu da əks sürətdir. Əgər ki, axın ilə sürət var, axın əksinə sürət varsa, K-nin sürətini tapmaq istəyiriksə axın iləyən ilə, axın əksini toplayıb 2-yə bölmək lazımdır. 30-la 16-nı toplayacağıq, böləcəyik 2-yə. 46, 46-nı da 2-yə böləndə 23 km/saat. Böl Cavabımız D variantı. Əgər çayın sürətini soruşsa idi, 30-dan 16-nı çıxıb 2-yə böləcəkdik. Çayın sürəti çıxmış olacaqdı. Növbəti sualımız 10-cu sualdır. Və 10-cu sualda bizə deyir ki, kater çay boyunca iki körpü arasındakı məsafə iki körpü arasındakı məsafə 12 kilometrdir. Gedib qayıtmağa 35 dəqiqə vaxt sərf edir. Katerin axın əksinə üzdüyü vaxt axın ilə üzdüyü vaxtdan 5 dəqiqə çoxdur çayın axma sürətini tapın. Deməli, k ter çayın axını ilə gedir və qaydır. Cəmi 35 dəqiqə zaman sərf eləyir. Gedəndə axın ilə getsun x dəqiqəyə, qaydanda axın əksinə qaytsın 5 dəqiqə, çünki axın əksidir çox aparar. Üzərinə gələri 5. Baxaq görək, axın ilə neçə dəqiqə gedib, axın əksinə neçə dəqiqə x + 5 = 35. İndi x-ləri toplayarıq. 2x + 5 = 35-ə. 2x = 30-a, x də = 15-ə. Axın ilə 15 dəqiqə gedib, axın əksinə 20 dəqiqə. O zaman biz 1 saata çatdırmalıyıq bu məsafəni. 15 dəqiqəyə 12 kilometr gedirsə, 1 saatda x kilometr gedəcək. X də bərabərdir. 60-ı 12-yə vururuq, bölürük 15-ə. 60-ın içərisində 15 4 dənədir. Bu eləcəy 12-ni 4-ə vuranda 48. 48 sürəti axın ilədir. Amma əksinə 20 dəqiqə gedəcək. Çünki axın ilə 15 də gedəcəksə, əksinə 20 də gedəcək. 20 dəqiqə gedir 12 kilometr. 60 dəqiqə gedəcək x kilometr. X də bərabərdir 60-ın içərisində 20 3 dəfədir. 12-ni də 3-ə vuranda 36. İndi baxaq. Gəlin buranı təmizlədim. Deməli, axın ilə axın ilə gedib 48 kilometr axın əksinə əksinə gedib 30 36 kilometr. İndi çayın sürətini tapmaq istiriksə, o zaman 48-dən çıxmalı idi 36-nı, bölməli idi 2-yə. Bu da bizə verəcək 6 kilometr/saat. Cavabımız A variantı. Deməli, axın ilə verib, axın əksində verəndə katerin sürətini tapmaq istəyirsə toplayıb 2-yə böləcək, çayın sürətini tapmaq istəyirsə çıxıb 2-yə böləcək.